Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün yerli vaxtla saat 10.14'də Cəllabad stansiyasından 20 km şimal-qərbdə Biləsuvar rayonunda 4.10-dakı magnitudalı zəlzələ qeydə alınıb. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən OXU 24 koma verilən xəbərə görə zəlzələ epsentrdə 4, ətraf rayonlarda 3 bala qədər hiss olunub. Allah kömək olsun, Allah qorusun.